sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun, hörmətli dəyərli izləyicilərimiz. Xəbərləri təqdim edir. Əvvəlcə anonslarımız var, izləyək. Rəsmi Bakı Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Vaşinqton görüşündən imtina etdi. Bakının Qaradağından Laçının Zabuxuna yola düşən 25 ailə ünvana çatdı. Zəngilan Beynəlxalq Nəqliyyat Logistika Mərkəzi kimi gündəmdədir. Türk Dövlətləri Təşkilatının nəqliyyat nazirləri Zəngilanda bir araya gəldi. Silah qaçaqmalçılığı biznesinin atası Seyran Ohanyan. Ermənistanın keçmiş müdafiə naziri bu biznesi nəyin üzərində qurubmuş? Araşdırma ASTV Xəbərdə. 3 il sonra ilk. Bura mülki şəxslərin girişi qadağandır. 1992-ci ilin 11 mayında Qazaxın Ermənistan Silahlı Birləşmələri tərəfindən işğal olunan Qızıl Hacılı kəndindəyik. Azərbaycanda 600 mindən çox evin sənədi yoxdur. Bəs görəsən sənədsiz evlərin qeydiyyata alınmasına mane olan amillər nələrdir? ASTV Xəbərdən biləcəksiniz. Saxta pul kəsənlər saxlanıldı. İndi isə təfərrüatı ilə. Qarabağ zəfərindən sonra Azərbaycan dövlətinin əsas prioriteti məcburi köçkünlərin doğma yurda işğaldan azad olunan torpaqlara qayıtmasını təmin etməkdir və uğurla həyata keçirilən Böyük Qayıdış proqramının birinci mərhələsində Qarabağ və Şərqi Zəngəzurda ümumilikdə 100 yaşayış məntəqəsi yenidən qurulacaq. Baş planları təsdiqlənən, təməli qoyulan şəhər, qəsəbə və kəndlərdə tikinti işləri təbii ki, sürətləndirilib. Yaradılan müasir infrastruktur sakinlərin rahat yaşayışına xidmət etməklə yanaşı, bütünlükdə ölkənin və regionun inkişafına mühüm bir töhfə verəcək. Bütün bu quruculuq işlərinin təməlində Azərbaycan xalqının maraqları dayanır. Böyük qayıdış proqramının icrası başladığı vaxtdan indiyədək Qarabağ və Şərqi Zəngəzura ümumilikdə 825 ailə 3322 nəfər qayıdıb. Böyük qayıdış Azərbaycanın 2030-cu ilədək müəyyənləşdirdiyi 5 milli prioritetdən biridir. Hədəfə çatmaq üçün 2022-2026-cı illər üzrə ölkənin sosial-iqtisadi inkişaf strategiyası çərçivəsində müasir şəhər salma prinsiplərinin yeni qaydaları tətbiq edilməklə azad ərazilərdə şəhər və qəsəbələr, ağıllı kəndlər salınır. Beynəlxalq təşkilatlar bunu çox yüksək qiymətləndirirlər, çünki doğrudan da burada yaşayış üçün ən gözəl şərait yaradır. Həm binaların daxili quruluşu, həm mənzillərin daxili dizaynı, həm mərtəbəllik prinsipi, binaların bir-birindən aralı olması, məsafə, hər şey gözlənilir. Azərbaycanın daxili maliyyə imkanları hesabına sıfırdan salınan, yaşamaq üçün lazım olan bütün infrastrukturun təmin olunduğu yeni şəhər və kəndlər ilk növbədə vətəndaş məmnunluğuna və rahatlığına hesablanır. 2 il öncə biz burada Füzulidə təmiratma mərasimində iştirak edəndə burada heç nə yox idi. Doğrudan hər yan xarab idi. İndi çox şükür, var olun, böyük, abad bir şəhərə çevrilibdir, qürur vericidir.
Gələn il Böyük Qayıdış Proqramı çərçivəsində Cəbrayıla, Şuşaya, Qubadlıya və Kəlbəcərə də köç başlayacaq. Ümumilikdə Qayıdış Proqramının birinci mərhələsində 8 şəhər, 92 kənd və qəsəbə qurulacaq. Onların da böyük əksəriyyəti 26-cı ilin sonuna qədər başlayacaq. Yəni 3 ildən sonra azad edilmiş ərazilərdə minimum, biz belə təxmin edirik, 140 min insan yaşayacaq. Qarabağ və Şərqi Zəngəzurda aparılan quruculuq işlərinə 2020-ci ilin sonundan başlayaraq dövlət büdcəsindən ayrılan vəsaitlə yanaşı, əlavə gəlirlər də səfərbər edilməklə 11 milyard manatdan çox pul xərclənib. Bu ilin sonuna həmin vəsaitin 12 milyard manata çatması gözlənilir. Siz öz dədə-baba torpağınızda rahat, xoşbəxt yaşayacaqsınız. Siz buna layiqsiniz. 30 il siz həm fiziki, həm mənəvi əzab çəkmişsiniz. Bugün isə artıq dirçələn Laçın, dirçələn Qarabağ, dirçələn Şərqi Zəngəzur bizim gücümüzü göstərir və onu göstərir ki, biz istədiyimizə hər zaman nail oluruq. Yeni şəhər və qəsəbələr, kəndlər salınarkən məşğulluq imkanları coğrafi məkana görə nəzərə alınır. Bölgələrin potensialına uyğun yeni sənaye və aqroparklar yaradılır. Özünə məşğulluq proqramının icrası ilk illərdə sakinlərin məşğulluğunun təminatına, növbəti illərdə isə həm də ölkə iqtisadiyyatına əlavə səmərə gətirməsi üçün hesablanıb. İndi bütün keçmiş məcburi köçkünlər doğma yurda qayıdışı böyük səbirsizliklə gözləyirlər. Onların bu arzusuna qovuşması üçün Qarabağ və Şərqi Zəngəzurda quruculuq işləri sürətləndirilib. Mən demişdim ki, biz Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik. Bax, cənnətin əgər təsviri varsa, bugün bax, budur. Gözəl təbiət, əzəmətli dağlar, gözəl binalar, evlər, hər şey çox böyük zövqlə yaradılır. Südabə Cahangirli, Rauf Məmmədov, AzTV Xəbər. Böyük qayıdışa onlar da qoşuldular. Bugün Laçın şəhərinin Zabux kəndinə növbəti köç reallaşdı və bununla da Zabuxa qayıdanların sayı 188-ə çatdı. Doğma yurda qovuşanlar arasında əməkdaşımız Əntiqə Fərəcevanın 85 yaşlı babası da var. Laçın sizin üçün nədir? Bizim ömrümüz, canımız, ciyərimizdir, vətənimizdir. Mənə heç bir şey lazım deyir Laçından, Zabuxdan başqa. Heç aranı istəmirəm. Mənə burada lap belə 5 mərtəbəli bina versinlər istəmirəm. Zabuxda mənə bir çadır versinlər, orada yaşayayım. Mənim həyatımdır. ...94 nəfər üçün həsrətin bitdiyi gündür. Daha onları Laçınlı günlər gözləyir. 25 ailə doğma torpaqlara üst tutur. Da tanımıyorsun, da gör olsun. O sizin şeyiniz. Hisslərin sevinç göz yaşına, həyəcana döndüyü günü yaşayır Laçınlılar. Axı onlar 31 il sonra doğma yurtdakı icrana son qoymağa gedirlər. Sevinirik. Adam elə ki, içindəkin izah eləyə bilmirəm sevincimi. Şükür, bugünə şükür ki, qayıdırıq düzdür və Azərbaycanın hər yeri gözəldir. Hamısı bizim üçün vətəndir, ancaq ora daha gözəldir. İşlərimin hamısı qarışıqdır. Sevinç hissləri. O torpaqlarda ehtiyatla gəzmək lazımdır. Çünki o torpaqlar şəhidlərin qan bahasına alınıbdır. Onlar Laçını təkcə qəlblərində deyil, övladlarının, nəvələrinin ağlında, ruhunda da yaşadıblar. Nənə sənə Laçını necə danışıb, necə var, Laçın xəyallarında necədir? Gözəl bir yer, cənnət bir yer olaraq, çiçəkli, güllü, yəni suyu təmiz, hər yer olan. Həyəcanlısan? Hə. Nuray, kimdən gedirsən Laçına? Valideynlərimlə. Valideynlərin sənə Laçını necə danışıb? Gözəl yerdir.
Dağlı yer ərazi olduğu ağlıma gəlir. Sonra orada çoxlu yaşıllıq təbiət olacağı. Laçının Zabux kəndinə ümumilikdə 46 ailə, yəni 188 nəfər köçüb. Bütün ağracını sevinclə əvəz edən sakinlər öz ellərinə əbədi yaşamaq üçün qayıdırlar. Və o an gəlib çatdı. 31 il əvvəl onları erməni qoşunları zorla öz torpaqlarından didərgin salmışdılar. Zabux sakinləri ağracı ilə öz torpaqlarını tərk etmişdilər. İndi isə həmin köç kərvanı sevinç gözyaşları ilə Zabux kəndinə daxil olur. Xoş gəlmişsən, ay burda. Yəqin ki, ən böyük xoşbəxtliklərdən biridir. Uşaqlıqdan onun danışdığı xatirələrlə təsəvvür etdiyim ata-baba yurdumda babamı qarşılamaq. Can deyib evimizə, Can Laçına əl-ələ daxil olduq. Ayrılığın ağır acısını artıq sevinç gözyaşları əvəzləyirdi. 57 yaşında məcburən çıxdığı Laçına babam 85 yaşında belə qovuşdu. Mənim üçün bir qədər də sevindirici haldır ki, mənim öz doğma babam da 85 yaşlı, Şəmi babam da həmin köç kərvanı ilə bugün öz doğma yurduna gəldi. Biz həmin uşaqlarıq ki, yay tətillərimizi baba evində, nənə evində keçirə bilməmişik. Çünki 30 ildən çoxdur ki, bu torpaqlar işğal altındaydı. Amma sevinirik ki, bizdən sonraki nəsil öz doğma yurdlarında həyatlarını davam etdirəcəklər, yaşayacaqlar. Bizim üçün Azərbaycanın hər qarış torpağı dövlətəndir. Amma öz doğulduğun torpağı anadır. Allah təala heç kimi öz vətəndən ayrı salmasın. 222 Fərəcov Hafiz Dağbəyoğlu. Evlərin nömrələri səsləndirilir, sakinlər bir-bir illərin həsrəti ilə vidalaşır, öz evlərinə qovuşurlar. Hoş gəlmişsiniz, xeyirli olsun. Laçının daimi əbədi sakin olsun. Çox sevinirəm. Sevinirəm ki, öz torpağıma, öz evimə gəlib çıxmışam. Bugünkü gün bizim üçün ən gözəl sevinçli bir gündür. Bunların da səbəbkar Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, prezidentimizin də canı sağ eləsin ki, bizi nəhayət köçürdü elimizə, obamıza. Gəldim torpağında öptüm, gəldim suyunda içdim. Elə bütün dünyanı mağa verdilər. Bu torpaq, elə belə torpaq böyle, bu qanla yoğurulmuş torpaqdır. Laçın sakininin dediyi kimi, bu torpaq illər boyu qanla yoğurulurdu. Elə ona görə də bu torpaqlar qəlbi Azərbaycanla döyünən hər kəsin qibləgahıdır. Günay Sevinç, Mirəziz Mirəlioğlu, Əntiqə Fərəcova, Zaur Bayramov, Nəzrin Senzadə, ASTV Xəbər. Növbəti xəbərimiz isə böyük qayıdışın ilk ünvanı olan Zəngilandan olacaq. Orta dəhlizin əsas tərkib hissəsi olan Zəngəzur dəhlizinin əhəmiyyəti və bu sektorda görülən qarşıda duran məqsədlər bugün Zəngilanda müzakirə olunub. Ətraflı əməkdaşımız Nuray Mustafanın reportajında. Beynəlxalq nəqliyyat logistika dəhlizi Zəngilandan inkişaf impulsları 15 ölkə, 8 beynəlxalq təşkilat və beynəlxalq maliyyə institutundan 200-dən çox xarici qonağı bir araya gətirdi. Konfransda bir neçə mövzuda panel müzakirələr keçirildi. Konfransın keçirilməsində əsas məqsəd transregional nəqliyyat dəhlizlərinin inkişafı, dövlət, özəl və akademik sektorlar arasında müzakirələrin təşkilidir. Həmçinin maraqlı tərəflər arasında əlaqələrin qurulması baxımından da mühüm töhfə olacaq. Azərbaycan son 2 ildə Avropadan olan həmkarlarını orta dəhlizin əhəmiyyətini təşviq etməyə çalışıb. Bu barədə danışan Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev bildirdi ki, təəssüf ki, Avropalı tərəfdaşlar şərqlə qərb arasında yüklərin ənənəvi nəqliyyat xətləri ilə daşınmasının kifayət etdiyi qənaətindədirlər. Amma hazırki reallıqlar, xüsusilə də geosiyasi proseslər onu göstərir ki, bu kifayət deyil. Ənənəvi yollarla şərq ilə qərb arasında və əks istiqamətdə yüklərin çatdırılması 53 günə başa gəlir. Biz isə region ölkələri ilə əməkdaşlıq çərçivəsində son bir ildə orta dəhlizlə yüklərin çatdırılmasını 22 günə qədər endirə bilmişik. Təbii faktorlar ənənəvi yollarla daşımaların bu qədər qısa müddətdə çatdırılmasına imkan vermir.
Biz orta dəhlizdən istifadə edən ölkələrlə birlikdə yol xəritəsi hazırlayıb, bir sıra məsələləri sinxronlaşdırmışıq. Bizim həm kapasiteyi artırmamız, həm də alternativ güzergahlara ehtiyacımız var. Onun için Zengezur koridoru üzərində çox yoğun bir şəkildə çalışıyoruz. Zaten Azərbaycan tarafında siz yakın biliyorsunuz, çalışmalar devam ediyor hızlı bir şekilde. Naçivan tarafında da yapılması gereken bize biraz işler var. Türkiye tarafında yapılması gereken 224 kilometrelik bir hat var. Onun yerlisini yaptık. 2024 yılında da onun yapım çalışmalarına başlayacağız. Hesap edirəm ki, bu forum hadiselerin dinamik gedişatına töhfə verir. Bu forumun Zəngilanına keçirilməsi xüsusi önəm kəsb eləyir. Nəqliyyat marşrutlarının bu istiqamətdən keçməsi regionun da inkişafına töhfə verəcək. Azərbaycanın işğaldan azad etdiyi ərazilərdə yol xəritəsinə Zəngəzur dəhlizinin əlavə edilməsi orta dəhlizin inkişafına təkan ola bilər. Özbəkistan orta dəhlizin aktiv iştirakçılarındandır. Özbəkistan və Azərbaycanın həyata keçirdiyi tədbirlər həm nəqliyyat, həm də tranzit potensialının inkişafına müsbət təsir göstərir. Bugün Özbəkistan həmçinin Trans-Əfqan və Çin-Qırğızıstan-Özbəkistan nəqliyyat dəhlizlərinin inkişafında maraqlıdır. Bu iki dəhliz həmçinin orta dəhlizin potensialını artırır. Azərbaycanın nəqliyyat strukturları bu dəhlizin inkişafında mühüm rol oynayır. Özbəkistan Azərbaycanın dəstəyini yüksək qiymətləndirir. Şərqlə Qərb arasında daşımalarda orta dəhlizin bir hissəsi olaraq Zəngəzur dəhlizinin böyük potensialı var. Beynəlxalq nəqliyyat qovşağı olan orta dəhlizin Azərbaycanda xüsusilə də bu regionda müzakirə edilməsi, keçirilən panel iclaslar bir daha məsələnin əhəmiyyətini vurğulayır. Azərbaycan şərqin və qərbin birləşdiyi yerdə əsl tranzit rolunu oynayır. Bu dəhlizin fəaliyyəti Azərbaycana təkcə geosiyasi və nəqliyyat üstünlüyü qazandırmayacaq. Nəqliyyat qovşağı üzərində yerləşən digər dövlətlərin də iqtisadi inkişafında əsas meyara çevriləcək. Şərqlə qərbi birləşdirən orta dəhlizin bugün daha da inkişaf etdirilməsi üçün bir araya gəlmişik. Onun ən önəmli hissələrindən biri də Azərbaycandan keçir. Bu mənada ölkəniz əsl logistika mərkəzlərindən biri hesab edilməlidir. Bu da beynəlxalq əlaqələrin qurulmasında və nəqliyyat sahəsinin inkişafında Azərbaycanın əhəmiyyətini bir daha göstərir. Zəngilanda Türk Dövlətləri Təşkilatına üzv ölkələrin nəqliyyat nazirlərinin 7-ci iclası da keçirildi. Görüşdə Türk dünyası ölkələri ilə nəqliyyat sahəsində əlaqələrin gücləndirilməsi və tranzit potensialı genişləndirilməsində üzv ölkələrlə çoxtərəfli formatda əməkdaşlığın əhəmiyyəti vurğulandı. Konfrans iştirakçıları yenidən qurulan Böyük Qayıdışın ilk ünvanı olan Ağalıda oldular. Konfrans öz işini sabah paytaxt Bakıda davam etdirəcək. Nuray Mustafa, Qəhrəman Məmmədov, Niftullah Məmmədli, Röyə Bənənyarlı, AzTV Xəbər. Silah qaçaqmalçılığı biznesinin atası Seyran Ohanyan. Ermənistanın keçmiş müdafiə naziri bu biznesi nəyin üzərində qurubmuş? Araşdırma AzTV Xəbərdə. Rəsmi Bakı noyabrın 20-sində Vaşinqtonda Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin görüşünü mümkün hesab etmir. Dövlət katibinin köməkçisi James O'Brien'ın səsləndirdiyi qərəzli fikirlərə Azərbaycan xarici işlər nazirliyinin cavabında belə deyilir. Bildirilir ki, Vaşinqtonun yüksək səviyyəli iki tərəfli görüş və təmasları təxirə salması, iki tərəfli münasibətlərimizdə əvvəlki kimi ola bilməz yanaşması Azərbaycan tərəfindən tətbiq olunacaq. Belə bir şəraitdə Birləşmiş Ştatların Azərbaycan yüksək səviyyəli səfərlərinin mümkünlüyü yersiz hesab edilir. Azərbaycan öz milli maraqlarına zid bütün mənfi adımları qətiyyətlə və adekvat şəkildə cavablandıracaq. James O'Brien'ın 907-ci düzəlişin icrasının müvəqqəti dayandırılması məsələsi ilə bağlı şərhinə də münasibət bildirilib və vurğulanıb ki, Amerika Birləşmiş Ştatlarının belə laqeyd hərəkəti Azərbaycana qarşı bədxah addımdır. Və elə Amerika Birləşmiş Ştatları kimi hamilərinə güvənərək 30 il torpaqlarımızda dağıdıcı fəaliyyətlə məşğul olan ermənilər Qarabağda daşı daş üstündə qoymadılar. Şəhər və kəndlərimizi viran eləyiblər. Lokal antiterror tədbirlərindən sonra onların Qarabağda başqa qanunsuz fəaliyyətləri də üzə çıxıb və sən demə erməni məmurlar bizim ərazilərimizdə silah qaçaqmalçılığı biznesi ilə də məşğul olublar. Emanatxanalarda
kustar üsullarla silah və texnikalar hazırlanıb. Amma nədənsə, beynəlxalq qurumlar 30 il ərzində Qarabağda baş verən bu qanunsuzluqları görməzdən gəlib. Azərbaycanda və Gürcüstanda bir sıra zavodlar mövcuddur. Bunlar hələ Sovet dövründən qalan nəhəng zavodlardır. Ancaq sıfırdan tikilmiş, təşkil olunmuş bu cür zavodlar mənə məlum deyil. Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyan illər əvvəl hələ 90-cı illərdə xarici telekanalların birinə müsahibəsində Cənubi Qafqazda analoqu olmayan hərbi texnikanın təmiri üçün nəzərdə tutulmuş zavoddan ağız dolusu danışıb. Hərbi texnikaların burada güya müasir tələblərə uyğun təmir olunduğunu ictimaiyyətə sıramağa çalışıb. Təbii ki, bir sıra texnika dəzgahlar mövcuddur. Bəziləri əldə düzəldiləndi. Hardan da o dəzgahlar? Əvvəl qeyd etdiyim kimi, selxozmaş zavodu fəaliyyət göstərir. Bəzi dəzgahlar bizim tərəfimizdən alınıb gətirilib. Yəni onlar bu işi təmin etmək üçün standartlara tam uyğundurmu? Tam cavab verir. İstiqamətləndirmək, təşkil etmək olar. Özünə qanunsuz yollarla şirkətlər yaradaraq Qarabağdakı yeraltı və yerüstü sərvətlərimizi talayan Ermənistanın digər nazir və məmurlarından fərqli olaraq Ohanyan şəxsi biznesini silah qaçaqmalçılığı üzərində qurmuşdu. O təmir taboru adı altında fəaliyyət göstərən zavoddan öz maraqlarına uyğun istifadə edirdi. Xarici ölkələrdən qeyri-qanuni şəkildə əldə etdiyi ucuz texniki cihazları bu zavodun emalatxanalarında köhnə texnikalara quraşdırır və dövlət büdcəsindən xeyli pul mənimsəyirdi. Ohanyan həmçinin xarici havadarları tərəfindən Ermənistana pay verilən kiçik və iri çaplı atıcı silahların qanunsuz olaraq digər ölkələrə satışını da təşkil edərək öz biznesini genişləndirir, küllü miqdarda qazanc əldə edirdi. Ohanyanın dırnaqarası təmir taborunun əsl təyinatının nədən ibarət olduğunu isə lokal xarakterli antiterror tədbirləri zamanı daha aydın görmək mümkündür. Reallıq odur ki, illərdir bu mərkəzin emalatxanalarında təmir taboru adı altında Azərbaycan ordusunun bölmələrinə qarşı istifadə etmək məqsədi ilə kustar üsullarla silah və texnikalar fərqli modifikasiyada hazırlanaraq Ermənistan ordusunun arsenalına daxil edilib. Bu sahədə çalışanların əksəriyyəti isə mülki mütəxəssislər olub. Hərbi sənaye mütəxəssisi adı altında istehsalata cəlb edilən həmin insanların əməyindən istifadə olunaraq emalatxanalarda heç bir standarta uyğun olmayan pilotsuz uçuş aparatları, onlar üçün xüsusi minalar hazırlanır və ordumuza qarşı tətbiq edilib. Zavodda 1-ci Qarabağ müharibəsində ermənilərin ələ keçirdiyi hərbi texnikalarımızın Vətən müharibəsi zamanı Azərbaycan ordusunun bölmələri tərəfindən atəş zərbələri ilə sıradan çıxarılan Ermənistana məxsus döyüş texnikalarının taktiki texniki xüsusiyyətlərinin qanunsuz yollarla dəyişdirilməsini də görmək mümkündür. Məsələn, Azərbaycanda bu Şilka artıq istismardan çıxarılıb, ancaq Qarabağda təmir batalyonu sayəsində o yenidən həyata qayıdır. Geniş ərazini əhatə edən istehsalat mərkəzi lokal xarakterli antiterror tədbirlərinə qədər Qarabağ iqtisadi rayonunda küllü miqdarda silah-sursat və döyüş texnikasının qeydiyyatsız saxlanılmasının, kustar üsullarla modernizə edilməsi və digər qanunsuz fəaliyyətlərin həyata keçirilməsinin əyani sübutudur. Nədənsə bütün dünya ölkələrində hansı silah və texnikanın olduğunu, hətta onun sayını qeydiyyata alan beynəlxalq qurumlar 30 il ərzində Qarabağda baş verən qanunsuzluqları diqqətdən kənarda saxlayıb. Heç bir təftiş və müşahidə tədbirləri görməyib. İşğal müddətində Ermənistan hökuməti tərəfindən silah qaçaqmalçılığının, narkoticarətin və terror düşərgəsinin mərkəzinə çevrilmiş Qarabağda tank təmiri zavodunda digər bir adı ilə təmir taborunda baş verən neqativ proseslər də beynəlxalq qurumlardan gizlədilib. Ümidvarıq ki, beynəlxalq qayda və qanunları pozan şəxslər tezliklə hüquq qarşısında cavab verəcəklər. Rövşən İlyasov, AzTV Xəbər. ...31 il sonra ilk dəfə. Bura mülki şəxslərin girişi qadağandır. 1992-ci ilin 11 mayında Qazaxın Ermənistan Silahlı Birləşmələri tərəfindən işğal olunan Qızıl Hacılı kəndindəyik. Milli Məclisin sədri Sahibə Qafarova Qırğızstana işgüzar səfəri çərçivəsində Rusiya Federasiyası Federal Məclisi Federasiya Şurasının sədri Valentina Matvienko ilə görüşüb. Bişkekdə baş tutan görüşdə Azərbaycanla Rusiya arasında iki tərəfli və çox tərəfli formatlarda əməkdaşlıq müzakirə olunub. Görüşdə Azərbaycan Prezidenti İlham Əliyev ilə Rusiya Prezidenti Vladimir Putin arasında müntəzəm görüşlərin və müzakirələrin əhəmiyyəti qeyd olunub. Bu görüşlər iki ölkə arasında münasibətlərin genişlənməsində xüsusi rol oynayır.
Bu mənada Azərbaycan və Rusiya prezidentlərinin ötən ay Bişkekdə keçirilən görüşü əlamətdardır. Valentina Matviyenko Azərbaycan və Rusiya arasında iqtisadi ticari əlaqələrin inkişafının önəmini vurğulayıb. Diqqətə çatdırıb ki, iki ölkə arasında böyük infrastruktur layihələrinin reallaşdırılması müzakirə olunur. Spiker Sahibə Qafarova 2020-ci ildə Azərbaycanın öz ərazilərini işğaldan azad etdiyini, bundan sonra Ermənistanla suverenlik və ərazi bütövlüyünə hörmət əsasında münasibətlərin normalaşdırılmasını, sülh müqaviləsi imzalanmasını təklif etdiyini xatırladıb. Əlavə edib ki, Ermənistan bu müqaviləni imzalamaqdan boyun qaçırmaq üçün bütün vasitələrə əl atıb. Üçtərəfli bəyanatla üzərinə düşən öhdəliklərini yerinə yetirməyib, siyasi və hərbi təxribatlar törədib. İşğalçı ölkə Azərbaycan ərazilərinin minalanmasını və qanunsuz rejimi dəstəkləməyə davam etdirib. Bütün bu təxribatlara cavab olaraq Azərbaycan bu ilin sentyabr ayında 24 saatdan az davam edən lokal antiterror tədbirləri həyata keçirib və nəticədə öz suverenliyini bərpa edib. Spiker diqqətə çatdırıb ki, antiterror tədbirləri zamanı yalnız qanunsuz hərbi birləşmələr və hərbi infrastruktur hədəf olub, mülki əhaliyə heç bir zərər dəyməyib. Regiona səfər edən BMT-nin iki missiyası bu faktı təsdiq edib. Milli Məclisin sədri Sahibə Qafarova bildirib ki, Azərbaycan regionda daimi sülh və təhlükəsizliyin təmin olunmasını istəyir. Sülh müqaviləsinin imzalanması regionda davamlı sabitlik və təhlükəsizliyin yaranmasına gətirib çıxaracaq. Təəssüf ki, Ermənistan sülh sazişini imzalamaq əvəzinə Azərbaycana qarşı beynəlxalq platformalarda çirkin kampaniya aparır. Uydurma ittihamlarla beynəlxalq ictimaiyyəti yanıltmağa çalışır. Spiker bəzi dövlətlərin Ermənistanın uydurmalarına istinad edərək Azərbaycana qarşı bu yalan kampaniyaya qoşulmasından təəssüfünü ifadə edib. Bunun yol verilməz olduğunu bildirib. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclası keçirilib, 6 qanun layihəsinin müzakirə olunduğu iclasda əlillik təyinatı, sosial yardım, müharibə veteranlarının sosial müdafiəsi kimi məsələlərə də yer ayrılıb. Bu il Azərbaycanda 40 mindən çox insana əlillik təyinatı verilib. Onlardan 4 mindən çoxu müharibə əlilliyi olan şəxslərdir. Bu barədə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında məlumat verildi. İclasda ünvanlı sosial yardım məsələsinə də toxunuldu. Hazırda 65 min ailə ünvanlı sosial yardım alır Azərbaycanda. Burada da hər ailə başına təqribən 490 manata yaxın məbləğ düşür. Biz işsiz insanlara bu yardımı versək, onda onlar heç bir belə deyə də aktiv tədbirlərə keçməyəcəklər. Evdə oturacaqlar və bunu alacaqlar. Ona görə biz burada razıyıq ki, biz gərək alternativ məşğulluq proqramlarına baxaq. Hazırda təqribən məşğulluq sahəsi ondan çox istiqamətləri nəzərdən keçiririk. Komitə iclasında işsizlikdən sığorta fondunun əhatə dairəsi məsələsinə də aydınlıq gətirildi. Qeyd olundu ki, fondun büdcəsinin 50%-dən çoxu aktiv dəstək tədbirlərinə gedir. İşsizdən sığorta fondunun xərcləri hara istiqamətlənir? Peşə standartlarının formalaşdırılması. Artıq minə yaxın peşə standartı və kvalifikasiya belə deyək, tələblərinə uyğun onlar hazırlanmışdı. Növbəti il ərzində də biz 300-ə yaxın peşə standartını eləyəcəyik. Müzakirə zamanı müharibə veteranlarının təminatı ilə bağlı rast gəlinən problemlərdən də danışıldı. Bildirildi ki, bu istiqamətdə mühüm addımların atılmasına ciddi ehtiyac var. Əlilliyi olmayan, lakin qazi olan həm birinci, həm ikinci Qarabağ müharibəsi iştirakçıları, veteranları hansı ki xəstədir, bunların dərman və digər preparatlarla təmin olunmasında müəyyən problemlər var. Yəni, müəyyən qədər yaşat fondu xidmət göstərsə də müəyyən problemlər var. Əgər əlilliyi yoxdursa, bu qazidirsə, burada problemlər var. Bu məsələni dəfələrlə qaldırmışıq. İclasda həmçinin müharibə iştirakçılarına növbədən kənar evlərin verilməsi, ehtiyac meyarı anlayışının qanunvericilikdən çıxarılması və digər məsələlər ətrafında da müzakirələr aparıldı. Kamil Eldaroğlu, Nuran Ələkbərli, ASTV Xəbər. 31 il sonra ilk dəfə ASTV Xəbər komandası Qazaxın işğalda olan Qızıl Hacılı kəndində olub. 21-ci əsrdə bu kənddən ilk görüntüləri ASTV Xəbərin kamerasının gözü ilə görə biləcəyik. Ötən əsrin 90-cı illərində Ermənistanın Azərbaycana qarşı başlatdığı müharibənin acı nəticələrinin real təsviri. Dağıdılmış, talanmış daha bir yurd yerimiz. Adı Qızıl Hacılı tayfası ilə bağlı olan kəndin qızıl kimi parıltılı dövrü 31 il əvvəldə qalıb. Qazaxın səfalı yerlərindən biri imiş bu kənd. İndi isə miskin görünüşü ilə ürək ağrıdır. 1992-ci ilin 11 mayında Qazaxın Ermənistan Silahlı Birləşmələri tərəfindən işğal olunan Qızıl Hacılı kəndindəyik.
Dayandığımız bu nöqtədən artıq irəliyə Qızılhacılı kəndinin işğalda olan hissəsidir. Qarşımızda isə kəndin Azərbaycanın nəzarətində olan kiçik bir hissəsi var. Kəndin olduğumuz hissəsinə mülki şəxslərin girişi qadağandı. 3 il əvvələ kimi burada daim atəş altında olurdu. Düzdür, indi güllə səsləri eşidilmir, amma qarşı tərəfə keçmək imkanı da yoxdur. Çünki ötən əsrin 90-cı illərində kəndin ərazisindəki dağın ən yüksək yerini tutmaqla erməni hərbçiləri ətraf ərazilər üçün təhlükə yaradırlar. Burada postlar yerləşir. Qızılhacılı kəndinə əhatə edən Coğazçay su anbarına da diqqət çəkək. Coğazçay su anbarı Qazaxın həm içməli su ilə təminatında, həm də əkin sahələrinin suvarılmasında mühüm rola malikdir. Mənbəyi Ermənistan ərazisində yerləşdiyindən Ermənistan tərəfi böyük problemlər yaradır və suyun qarşısını kəsməklə bu su anbarının suyunun qurumasına səbəb olub. Qarşıya fikir versəniz, görəcəksiniz ki, su demək olar ki, yoxdur. Su isə həyatdır. Bu yerləri canlı saxlamaq, dirçəltmək üçün çox vacibdir. Ermənistanın ekoloji terror siyasəti Qızılhacılı kəndinə ən yaxın məsafədə yerləşən yaşayış məntəqələri üçün ciddi çətinliklər yaradır. Ambarın suyunun qurumuş hissəsində sürüsünü örüşə çıxaran Əli Vəliyev deyir ki, hər bir şəraitimiz var, bir dənə suumuz problemdir. Şu suumuzu da bu ermənilər 30 neçə ildir kəsib. Mənim şəxsin özümün 3 hektar torpağım var, hamısı dəmiyə qalıb. 1 hektar bağımız var, orada dəmiyə qalıb. Biz Coğazçay su anbarının düz yaxınlığındayıq. Amma onun suyundan siz istifadə edə bilmirsiniz. Biz belə eləyə bilərik, o motorla vururlar. Bu bizim pay torpaqlarımızı sulaya bilmir, yəni bu şeylə, amma motor vuran suyla. Coğazçay su anbarındakı hazırki ehtiyat sudan ancaq içmək üçün istifadə olunur. Əkin sahələri isə yağış sularının ümidinə qalıb. Kəndlilər həm bu problemin həll ediləcəyini, həm də Qızılhacılı kəndi ilə yanaşı Qazaxın işğalda olan digər yaşayış məntəqələrinin Azərbaycana qaytarılmasını səbirsizliklə gözləyirlər. Günel Habilqızı, Elvin Qəhrəmanov, Namiq Hüseynov, ASTV Xəbər. Azərbaycanda 600 mindən çox evin sənədi yoxdur. Görünən bu evlərin heç birinin sənəti yoxdur. Bəs görəsən sənədsiz evlərin qeydiyyata alınmasına mane olan amillər nələrdir? ASTV Xəbərdən biləcəksiniz. Davam edirik. İsrail ordusu Qəzzadakı Şəfa xəstəxanasında Həmasa qarşı əməliyyatları davam etdirir. Şəhərin ən böyük xəstəxanasının ciddi dağıntılara məruz qaldığı bildirilir və ən son məlumatlara görə Qəzza limanı da İsrail hərbiçilərinin nəzarətinə keçib. İsrail ordusu Qəzzada Həmas silahlarına qarşı hərbi əməliyyatları davam etdirərkən əsas diqqətlər şəhərin ən böyük xəstəxanası Şəfaya yönəlib. Qəzzanın səhiyyə rəsmilərinin sözlərinə görə tibb mərkəzinə daxil olan İsrail hərbçiləri radiologiya şöbəsini dağıdıb, yanıqlar və böyrək departamentini havaya uçurub. Şəfa xəstəxanasına zirehli buldozerlər cəlb edildiyi bildirilir. İsrail ordusu xüsusi təyinatlı qüvvələrin Şəfa xəstəxanasında əməliyyatları davam etdirdiyini təsdiqləyib. Belə ki, hərbçilər yüzlərlə pasient və tibb işçisinin qaldığı xəstəxananın hər bir mərtəbəsində Həmas silahlarını axtarır. Şahidlər əskərlərin binanın içində atəş açdığını deyirlər. İsrail ordusu Şəfa xəstəxanasında Həmasa aid gizli sığınacaqların və keçidlərin olduğunu desə də, qruplaşma bu ittihamı təkzib edir. Bu arada, Qəzzada telekommunikasiya xidməti yenidən çöküb. Xəstəxana yaxınlığında gözləyən təcili yardım maşınları hücuma məruz qalan ərazilərdən xəbər tuta bilmir. Yeri gəlmişkən, Ərəb mediasının məlumatına görə Qəzzadakı 35 xəstəxanadan 26-sı fəaliyyətini dayandırıb. Qalan 9 tibb mərkəzi isə qismən xidmət göstərə bilir. Digər tərəfdən, İsrail müdafiə qüvvələri Qəzza limanına nəzarəti ələ keçirib. Ordunun açıqlamasında deyilir ki, liman Həmas tərəfindən terrorçuluq məqsədi ilə istifadə olunub. Əməliyyat zamanı 10 tunel şaxtası və 4 qurğu dağıdılıb, 10 terrorçu zərərsizləşdirilib. Məlumata görə, liman hərbi dəniz qüvvələri üçün təlim bazası kimi, eləcə də dənizdən terror hücumlarının planlaşdırılması və həyata keçirilməsi məqsədi ilə istifadə olunub. İsrail-Livan sərhədində də vəziyyət gərgin olaraq qalır.
İsrail Müdafiə Qüvvələri hərbi təyyarələrlə Livanda Hizbullahın hədəflərini vurduqlarını açıqlayıb. Vurulmuş hədəflər arasında qruplaşmanın bir neçə hərbi postu olub. Xəzər Əbdüləliyev, Fərda Abbasova, Orxan Qayıbov, ASTV Xəbər. Və bu arada Qüds yaxınlığında nəzarət buraxılış məntəqəsi də hücuma məruz qalıb. İsrail polisinin məlumatına görə 3 silahlı avtomobillə məntəqəyə yaxınlaşaraq təhlükəsizlik qüvvələrinə atəş açıb və nəticə itibarilə 6 nəfər yaralanıb. Yaralılardan birinin vəziyyəti daha ağırdır. Silahlılar təbii ki zərərsizləşdirilib, polis hadisəni terror aktı kimi qiymətləndirir. Hörmətli tamaşaçılar, İsrail-Həmas müharibəsi ilə bağlı Azərbaycan televiziyasının istehsalı olan Tanrının Qəzası filmi 21.15-də efirə gedəcək. İzləməyi unutmayın. Davam edirik. Almanya polisi İslam təşkilatlarına qarşı geniş miqyaslı reydlər keçirib. Daxili İşlər Nazirliyi ilə verilən məlumata görə reydlər Hamburqdakı İslam Mərkəzinin və Almanyada Konstitusiya quruluşuna zidd fəaliyyət göstərdiyi iddia edilən digər 5 qrupun araşdırılması çərçivəsində həyata keçirilib və inzibati məhkəmələrin qərarı ilə 7 federal əyalətdə ümumilikdə 54 obyektdə axtarışlar aparılıb. Nazirlik mərkəzin Hizbullahın fəaliyyətini dəstəklədiyinə dair iddiaları da araşdırdığını, qrupun terror təşkilatı kimi təsnif edildiyini və Almanya'da fəaliyyətinin qadağan olunduğunu bildirib. Eyni zamanda Hamburg İslam Mərkəzinin ölkə daxilində İran hakimiyyətinin inqilabi ideologiyasını yaymaq məqsədi daşıdığı da iddia olunur. Rusiya-Ukrayna müharibəsi də davam edir. Cəbhədə dəyişiklik yoxdur, amma rəsmi Kiyev siyasi səhnədə aktiv olmağa çalışır. Müharibənin növbəti günü baş verənlər haqqında Kiyevdən efirimizə bağlanan xüsusi müxbirimiz Amal Alışarlı bizə məlumat verəcək. Amal, hər vaxtınız xeyir olsun. Efirdəsiz, eşidirik sizi. Salam Samirə. Doğrudur, Çin dövlət başçısının Birləşmiş Ştatlara səfərini rəsmi Kiyevdə diqqətlə izləyir və bu tarixi görüşü ehtiyatlı optimizm adlandırır. Prezidentin sözçüsü Mikhail Podolyak səfəri şərh edərkən dedi ki, burada bir neçə sevindirici məqam var. Əvvəla iki nəhəng ölkənin başçısı dünyada sülhün təminatını və beynəlxalq hüququn qorunması prinsiplərinin vacibliyini vurğuladılar. Bu iki prinsipial istiqamətdə birgə fəaliyyətə dair sövdələşdilər. Podolyak deyir, bir digər müsbət məqam da var. Bu görüşün konteksti bizə göstərdi ki, artıq dünyanın siyasi problemlərinin həllində Rusiyanın mövqeyi əhəmiyyət kəsb etmir. Aparıcı ölkələr üçün Rusiya bir subyekt olaraq artıq tərəf sayılmır. Kreml də bunu görür, başa düşür, ona görə də xarici siyasətdə şiddəti təşviq edir. Həm Ukraynada, Moldovada, həm də Baltik hövzəsində, Finlandiya sərhədində və uzaq şərqdə münaqişələr yaratmağa çalışır. Böyük Britaniyanın xarici işlər naziri David Cameron Ukraynada səfərdədir. O, Kiyevdə prezident Zelenski ilə görüşdü, ardından Odessaya getdi. Rusiya-Ukrayna müharibəsi başlayan gündən Britaniya Ukraynaya açıq dəstəyini ifadə edir. Bu səfərin də əsas məqsədi hərbi əməliyyatlara dəstək olmaq və Ukraynanın ticari əlaqələrini, taxıl dəhlizinin perspektivini dəyərləndirməkdir. Prezident Zelenski bugün Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatının toplantısına da müraciət ünvanladı. Çıxışında dedi ki, təəssüf 2 ildir artıq Qaradənizdə Rusiyanın Ukraynaya hərbi təcavüzü nəticəsində sülh və nizam pozulmuş vəziyyətdədir. Prezident dedi, müharibənin ilk aylarında olduğu qədər artıq Rusiya donanması Qaradənizdən şəxsi poligonu kimi istifadə edə bilmir. Çünki bizim artıq dəniz dronlarımız var və Rusiya donanmasına cənubda cavab verilir, dedi Zelenski. Həm cənubda, həm də şərb cəhbəsində hərbi əməliyyatlar davam edir. Donetsk vilayətindəki xətlər üzrə Baxmut, Marinka və Avdiyevka rayonları ətrafında Rusiya ordusu hücumların sayını artırır. Təzyiq yüksəkdir, amma mövqelərdə hələ ki ciddi bir dəyişiklik yoxdur. Cənub cəbhə xəttində də bəzi vilayətlər üzrə həyəcan siqnalı verildi. Dron hücumları müşahidə olundu. Ukrayna Hava Qüvvələri Komandanlığı kamikadze dronlara qarşı icra etdiyi əməliyyatın video görüntülərini də rəsmi hesabında paylaşdı Samirə. İndi iri şəhərlərdə nisbi sakitlikdir. Hələlik bu qədər.
Amal, aydınlı teşekkür ederim etraflı məlumat için Ukraynadan ve Ukrayna ərazisindən ateşe tutulma hallarının artması fonunda Rusiyanın Mərkəzi Federal Dairəsinin regionları hava hücumundan müdafiəni gücləndirib. Bunu Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patrushev Voronejdə keçirdiyi müşavirədə bildirib. Kritik ve təhlükəli obyektlərə yaxın ərazilərdə patrul xidməti təşkil olunub, yanğınların ve diğer dağıdıcı hərəkətlərin qarşısının alınması istiqamətində tədbirlər həyata keçirilib deyə Təhlükəsizlik Şurasının katibi qeyd edib. Patrushev deyib ki, Mərkəzi Federal Dairədə terror ve təxribat fəaliyyəti intensivləşib ve mövcud vəziyyət sistemli işin devam etdirilməsini tələb edir. O, əlavə edib ki, sözü gedən regionlarda 128 terror aktı törədilib, onların əksəriyyəti pualardan istifadə olunmaqla həyata keçirilib. 50-dən çox terror cinayetinin, o cümlədən 25 terror aktının qarşısı alınıb ve o da qeyd olunur ki, Bryansk, Kursk, Belqrad vilayetleri ve Kırımda terror təhlükəsi yüksək səviyyədədir. Bakının məşhur tarixi hamamları. İnşa olunduqdan sonra tarixi hamamdan bilgə sakinləri 30-40 il istifadə ediblər. Amma hamam baxımsız vəziyyətdə qaldığından ötən əsrin sonlarından bugünə qədər hamamın vəziyyəti bax belədir. Bakıda saxta dollar satan dəstə üzvləri saxlanılıb. Onlar Binə qəsəbəsində mağazada alış-veriş zamanı 21 ədəd 100 dollarlıq saxta əskinastan istifadə ediblər. Mağaza sahibinin polisə müraciəti əsasında keçirilən əməliyyat nəticəsində hadisəni törədən əvvəllər məhkum olunmuş 42 yaşlı Gülnarə Eynullayeva, 33 yaşlı Samir Fətullayev və 24 yaşlı Əli Həmidov saxlanılıb. Axtarış zamanı Samir Fətullayevdən əlavə olaraq 14 ədəd 100 dollarlıq saxta əskinasda götürülüb. Və növbəti sujetimiz sənədsiz evlərlə bağlı olacaq. Deməli, ölkə üzrə təxminən 600 mindən çox evin sənədi yoxdur. Və bunun da əksəriyyəti Bakı ətrafı qəsəbələrdə Abşeron rayonu ərazisindədir. Vətəndaşların evlərinə çıxarış ala bilməmələrinin əsas səbəbi yerləşdiyi həmin o ərazi ilə bağlıdır. Və sənədsiz daşınmaz əmlakın böyük hissəsi də qadağan olunmuş zonalarda. İnfrastruktur obyektlərinin, magistral xətlərin yerində tikilib. Ölkə başçısının tapşırığı əsasında yaradılan komissiya işini davam etdirir və indiyə kimi hansı işlər görülüb və hazırda bu məsələ nə yerdədir mövzunu əməkdaşımız Elmir Məmmədov araşdırıb. %90 sənədsiz deyirlər. Qərar çıxdı ki, polislikdən əhalini çıxartdılar. Qaldı havada. Sənədlə bağlı problem yaşayan minlərlə belə sakin var. İllərdir yaşadıkları evə sənəd ala bilmirlər. Sabahın Bayıl qəsəbəsinin bir hissəsindəyik. Demək olar ki, görünən bu evlərin heç birinin sənəti yoxdur. Bəs görəsən, sənədsiz evlərin qeydiyyata alınmasına mani olan amillər nələrdir? Proses hansı formada həyata keçirilməlidir ki, bu cür evlərin də sənədləri olsun? Çəkiliş zamanı söhbət etdiyimiz sakinlər uzun müddətdir məsələnin həllini gözlədiklərini deyirlər. Necə bir şəxsiyyət vəsiqəsi var, bilinir ki, bu şəxsiyyət budur. Ev deyiləncisi, sənədi varsa, bu ev buna məxsusdur. Buralarda sənəd az evdə var, azdır. Belə 90% sənədsiz deyiblər. Mən ailəmlə havadayım, bunu veriblər. Neçənci ilə kimi burada qeydiyyatdadır. Lakin bu il yarımdır, 2 ildir. Qərar çıxdı ki, polislikdən əhalini çıxartdılar. Qaldı havada. Bugünkü gündə sənəd var, amma aktiv deyil. Nə xarici pasport ala bilirəm, nə bir şey eləyə bilirəm, nə bir hərəkət, sıfır, havada. Sənədsiz evlərin qeydiyyata alınmasına, problemin mərhələli həllinə dair dövlət başçısının tapşırığı əsasında yaradılan komissiya fəaliyyətini davam etdirir. Bir sıra işlər görülsə də, hələ də sənədsiz evlərdə yaşayan kifayət qədər vətəndaş var. Komissiyanın gördüyü müəyyən qədər işlər mövcuddur və bu işlərin davam etdirilməsi,
inventarizasiyanın aparılması, evlerin mövcud yerlerinin müəyyənləşdirilməsi və sənədləşdirilməsi üçün nə qədər müvafiq uyğun olduğu haqqında qərar verilməsi üçün hazır vəziyyətə gətirilməlidir. Sənədsiz evlerin sənədləşdirilməməsi insanların yaşayış olduğu yaşayış yeri üzrə qeydiyyata alınması hüququnu məhdudlaşdırır. Bura isə Sabunçu rayon Zabrat 2 qəsəbəsidir. Burada da sənədsiz evlərin bir çoxu təyinatı başqa olan ərazilərdə, yəni su, qaz, işıq, neft borularının üzərində tikilib. Ümumiyyətlə isə bu cür ərazilərdə tikilən evlərə sənəd veriləcəkmi? Sualına gəldiyidə isə... Həmin mühafizə zonalarında olan evlərin sənədləşdirilməsi qeyri-mümkün olacaqdır. Ona görə də bu problemlər öyrənilməlidir. Təbii ki, uzun illər tikib yaşadığı yerdə vətəndaşın hüquqları da təmin olunmalıdır və onun evin sənədləşdirilməsi istiqamətində işlər də aparılmalıdır. Ancaq mümkünsüz olan halda isə təbii ki, hökumət bunun üstündə də işlənməlidir və onların müvafiq ədalətli qərarla təmin edilərək bütün vətəndaşların razılığına xidmət edəcək addımlar atılacaqdır. Evlərin sənədləşdirilməsi dövlətin özünün də marağındadır. Həm sənədsiz evlərdə yaşayan 600 mindən çox vətəndaşın problemi həll ediləcək, həm də sənədləşmə zamanı alınacaq dövlət rüsumu sayəsində büdcəyə xeyli vəsait cəlb olunacaq. Bəs əmlak bazarına necə təsir edəcək? Bu problemin həlli daşınmaz əmlak bazarında çox ciddi hüquqi baxımdan, iqtisadi baxımdan dəyişikliklərə gətirib çıxara bilər. Ən azından aparılacaq əməliyyatlar, vətəndaşların öz əmlaklarından girov məqsədləri üçün, digər məqsədlər üçün rahat istifadə imkanları və s. baxımından olduqca vacibdir. Aktuallığını nəzərə alaraq bu mövzuya bir neçə dəfə müraciət etmişik. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidmətindən pandemiya səbəbindən bu sahədə ləngimələrin olduğu bildirilmişdi. Hazırda vəziyyətin nə yerdə olduğunu öyrənməyə çalışsaq da, konkret məlumat əldə edə bilmədik. Bir sözlə, evlərin sənədləşməsi ilə bağlı prosesin nə vaxt yekunlaşacağı hələ ki sual altındadır. Elmir Məmmədov, Bağır Kərimov, Rövşən İlyasov, ASTV Xəbər. Çinin tarixi Siyan şəhərində 7-ci İpək yolu beynəlxalq sərgisi işinə başlayıb. Azərbaycan sərgidə fəxri qonaq qismində iştirak edir. Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərova elə bu haqda bir süjet hazırlayıb izləyək. İpək yolu beynəlxalq sərgisinin Siyanda keçirilməsi təsadüfü deyil. Çünki məhz bu şəhər tarixi İpək yolunun başlanıcı hesab olunur. 2016-cı ildən keçirilən sərgidə bu il 50 ölkə iştirak edir. Azərbaycan isə sərgiyə fəxri qonaq qismində dəvətlidir. Sərginin açılış mərasimində çıxış edənlər forumun İpək yolu üzərində yerləşən ölkələrin demək olar ki, bütün sahələr üzrə inkişafının genişlənməsində böyük platforma olduğunu qeyd etdilər. Bildirildi ki, xalqların fəal inteqrasiyası üçün qarşılıqlı əməkdaşlıq dərinləşdirilməlidir. Ölkəmizin Çindəki səfiri Bünyad Hüseynov Azərbaycanın kəmər yol təşəbbüsündə yaxından iştirak etdiyini bildirdi. O vurğuladı ki, Çindən sonra bu təşəbbüsə ən çox investisiya qoyan ölkə Azərbaycandır. Prezident İlham Əliyevin təşəbbüsü ilə Zəngəzur dəhlizinin reallaşması beynəlxalq yük daşımalarda ən qısa yol ola bilər. Ölkəmiz həmçinin bir çox enerji layihələrinin təşəbbüskarıdır. Bundan başqa Azərbaycanda yaşıl enerji üçün də geniş perspektivlər mövcuddur. Sərgi çərçivəsində müxtəlif forumlar, konferanslar keçirilir. Müzakirələrdə iştirak edən Azərbaycan nümayəndə heyəti ölkəmizin iqtisadi ticari, nəqliyyat, logistika imkanlarından bəhs etdilər. 72 min kvadrat metrlik ekspozisiya sahəsi olan sərgidə Azərbaycan stendi də nümayiş olunur. Stendi ziyarət edən Çinin Ali Qanunverici Orqanının sədr mami Can Çinbeyə ölkəmizin investisiya, turizm potensialı haqqında məlumat verildi. Azərbaycan stendini ziyarət edənlər həmçinin Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında, Ələt Azad iqtisadi zonasında, iqtisadi zonaların inkişafı agentliyinin sənaye parklarında verilən imtiyazlar, ixracın və investisiyaların təşviqi agentliyinin və 4-cü sənaye inqilabının təhlili və koordinasiya mərkəzinin investorlara göstərdiyi xidmətlər haqqında da məlumat əldə edə bilərlər. Pavilyonda Made in Azərbaycan brendi altında istehsal olunan məhsullar da nümayiş olunur. Alkoqollu və alkoqolsuz içkilərin dequstasiyası keçirilir.
Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Sian, Çin. Bakının bir vaxtlar məşhur olan hamamları. Hər məhəllədə, kənddə hamama rast gəlmək mümkün olurdu. Və bu, əlbəttə ki, zamanın tələbindən doğan bir zərurət idi. Amma sonralar tələb də azaldı, ictimai hamam mədəniyyəti də təbii ki, yoxa çıxdı. Amma o hamamlar qalıb, bəs o hamamların aqibəti necə oldu? Əməkdaşımız Vüsal Arifsoy elə həmin hamamların axtarışına çıxıb, bir neçəsində də çəkiliş apara bilib. Ekspertlərin də bu barədə fikri var. Onlara görə bu hamamlarla bağlı müəyyən təkliflər var. Tarixi hamamdan bilgə sakinləri təxmini 30-40 il istifadə ediblər. ...1892-ci ildə Əlican və Vəlican qardaşları tərəfindən öz vəsaitlərinə tikilən hamam 60 ilə yaxın fəaliyyət göstərib. Balaxanın sakinləri içərisi natəmizliklərlə dolu bu tarixi abidədən istifadə edirlərmiş. Bakıda tarixi hamamların bəziləri restavrasiya edilsə də, baxımsızlıqdan dağılmaq üzrə olanlar da var. Paytaxtın bir neçə kəndində olmaq kifayət etdi ki, həmin hamamlara rast gələk. Məsələn, Bilgəhdə yerləşən Seydağa hamamı. 20-ci əsrin əvvəlində, təxminən 1920-25-ci illərdə Bilgə sakini Seydağa Məmmədovun şəxsi vəsaiti ilə tikilən hamam tarixə qovuşur desək, yanılmarıq. Uçmuş tavan, dağılmış divarlar, vaxtı ilə təmizliyə xidmət etmiş bu məkan indi natəmizlik yuvasına çevrilib. İnşa olunandan sonra tarixi hamamdan bilgə sakinləri təxmini 30-40 il istifadə ediblər. Lakin hamam baxımsız vəziyyətindən qaldığından elə ötən əsrin sonlarından bugünə qədər hamamın vəziyyəti bax belədir. Ərazidə çəkiliş apararkən təsadüfən yaxınlaşdığımız 86 yaşlı Bilgə sakini bizi təəccübləndirdi. O, hamamı tikdirən Seydağa Məmmədovun nəslindən olduğunu, hamamın vəziyyətinin bütün kənd sakinlərini narahat etdiyini bildirdi. Dəfələrlə gəlmirə baxıblar bura, kimi remont edilsinlər falan, ancaq ki, heç kəs eləməm. İndi hamam bu vəziyyətdir. Biz çox istərdik ki, remont olsun, təmir olunsun, qoy cəmaat istifadə edilsin. Baxan yoxdur, cəmaat da yığır, gəlir zibində tökür bura. Özü çox belə arxitekturunu qəşəng bina tikilib, nə üçün dağılsın, axı getsin. Bülbülədəki iki günbəzli Əlican və Vəlican hamamı 19-cu əsr memarlıq nümunəsidir. Cəmi 6 aya inşa edilib. Uzun müddət Bülbülə sakinlərinin pakilandığı məkan olub. Lakin bugün istifadəyə yararsız olduğundan qapısından qıfıl asılıb. 1892-ci ildə Əlican və Vəlican qardaşları tərəfindən öz vəsaitlərinə tikilən hamam 60 ilə yaxın fəaliyyət göstərib. Əvvəllər 4 günbəzi olan hamam, daha sonralar müəyyən səbəbdən 2 günbəzi sökülüb. Hazırda tarixi hamamdan qalan görüntülər bu cürdür. Diqqətdən kənar qalan digər memarlıq nümunəsi – Balaxanı kəndində yerləşən Balaxanı hamamı. Tarixi ötən əsrin ortalarına söykənən tikilinin hazırki vəziyyəti lent aldığımız digər hamamlardan geri qalmır. Vaxtilə, yəni ötən əsrin 30-cu, 40-cı illərində Balaxanı sakinləri bu hamamdan, hazırda isə ancaq gördüyünüz bu xarabalığa çevrilən və içərisi natəmizliklərlə dolu bu tarixi abidədən istifadə edirlərmiş. Lakin illərdir bu abidə qorunmadığına, mühafizə edilmədiyinə gördüyünüz bu vəziyyətdədir. Təkkülü yenə pisləşir vəziyyəti. Sökülüb, tökülür, dağılır, sahib çıxan yoxdur. Valla, bu da keçmişdə yaşayış yeri olub. Hadəsə 30 il, 40 ilə bu da yaşayış yeri olub. Yəni ki, onlar istifadəsi olub hamam. Sonra bu neft cəmal köçürüblər. Cəmal köçürüblər, hamam qalıb. Aydındır ki, bugün ictimai hamamlara o qədər də ehtiyac yoxdur. Ona görə də ekspertlər Bakının hamam mədəniyyətinin tarixini əks etdirən bu tikililərdən başqa formada istifadə olunmasını təklifini irəli sürürlər.
yaxın gələcəkdə həmin hamamları biz həm muzey halına gətirib, eyni zamanda müəyyən bir hissəsini də işlək vəziyyətinə gətirib və qədimdə insanlar bundan bu mədəni hamam mədəniyyətindən necə istifadə etdiyini biz turistlərə göstərə bilərik. Qədim hamamları, yəni ayrı-ayrı investorlarda onları onu bərpa eləyə bilərlər. Təbii ki, bu müəyyən şərtlər əsasında qədimliyini qoruyub saxlamaq şərti ilə. Tələb var, təklif də var. Qalır aidiyyəti qurum və şəxslərin məsələyə müdaxiləsi. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən bildirildi ki, sözü gedən hamamların bərpası növbəti ilin investisiya planına salınacaq. Vüsal Arifsoy, Mirəziz Mirəlioğlu, Nicat Qasımov, Zaur Hüseynov, Rövşən İlyasov, ASTV Xəbər. ASTV xəbər izləyirsiniz. Polşanın Krakov şəhərində Lexus öz sevənləri üçün heyrətamiz LM modelini təqdim etdi və bu lüks, komfort, birinci sinif həyat tərzi sevən şəxslər üçün sözün əsl mənasında həz alacaqları bir avtomobildir. Polşanın Krakov şəhərində yeni Lexus LM modelinin təqdimatı keçirilib. Mütəxəssislər bu modeli dəbdəbənin zirvəsi adlandırmaqdan çəkinmir. Həm də deyirlər ki, bu, insanla avtomobilin arasında diyaloğun son pilləsidir. Ölkəmizi bu diyaloqda Lexus Qafqaz şirkətinin nümayəndəsi Sabir Kazımzadə təmsil edirdi. Heyrətamiz bir avtomobillə qarşı-qarşıyayıq. Lüks, komfort, birinci sinif abu havanı sevən şəxslər sözün əsl mənasında bu avtomobildən həzz alacaqlar. Yeni model Lexus Global GA2 platformasında qurulur. Kuzov rənginə boyanmış nəhəng radiator torundan başlayaraq, arxa fənərlərə kimi avtomobil cəsur və elegant görünüşə malikdir. Lakin parlaq eksteriyer öz yerində Lexus LM-lə salondan başlamaq lazımdır. Yaponiyanın Takumi sənətkarları tərəfindən əllə toxunulmuş hissələr müasir texnologiyalarla paradoksal sintez yaradır. Burada smartfona bənzər bir cihaz vasitəsilə bütün komfort və multimedia sistemlərini idarə etmək mümkündür. Hələ bu harasıdır. Lexus LM-in interyerində siz bir anlıq özünüzü kinoteatrın içərisində hiss edə biləcəksiniz. Avtomobil hibrid texnologiyalıdır. 2,5 litrlik benzin və arxada yerləşən elektrik mühərriklə hərəkətə gəlir. Futbol üzrə milli komandamız bugün Avro 2024-ün seçmə mərhələsində növbəti oyununa çıxır. Yığmamız Bakıda İsveç kollektivini qəbul edəcək. Tofiq Bəhramovadın Respublika stadionunda keçiriləcək maç saat 21-də başlayacaq. Və indi biz qarşılaşmanın təşkil olunduğu arenaya bağlanırıq. Əməkdaşımız Fuad Eldarov bizimlə birbaşa bağlantıda olmalıdır. Fuad, hər vaxtınız xeyir olsun. Ən son məlumatları çatdırın, eşidirik sizi. Hər vaxtınız xeyir, sizi və tamaşaçılarımızı Tofiq Bəhrimov adına Respublika stadionundan salamlayıram. Bəli, sizlərin də qeyd etdiyi kimi bugün bu stadionda Avropa Çempionatının seçmə mərhələsində milli komandamız F qrupunda növbəti oyununa çıxacaq. Rəqib isə İsveç futbolçularıdır. Artıq qarşılaşmanın başlamasına sayılı dəqiqələr qalıb. Futbolçular, hər iki komandanın futbolçuları isinmə hərəkətlərini oyundan əvvəlki son məşq prosesini tamamlayıb soyunma geyinmə otağına yollandılar. Stadionda isə son tamamlama işləri gedir. Mən isə azarkeşlərlə bağlı məlumatı da diqqətinizə çatdırmaq istərdim. Operatorum Kamran Saibdan xahiş edərdim ki, tribunaları, meydana gələn azarkeşləri, tribunalardakı azarkeşləri tamaşaçılarımıza göstərsinlər. Oyuna bir maraq bir qədər azdır, amma buna baxmayaraq bizim ölkəmizin futbol sevərləri yenə də milli komandamızı dəstəkləməkdən çəkinməyiblər və stadiona gəliblər. Artıq bir sektor tamamilə dolmaq üzrədir. Digər tribunalarda da azarkeşlər yavaş-yavaş stadiona gəlməyə davam edirlər. Mən isə qrupdakı vəziyyətlə bağlı da məlumatı diqqətinizə çatdırım ki, komandamız F qrupunda mübarizə aparır və həmin qrupda Belçika millisi 17 xalla liderdir, 1 xalas toplayan Avstriya millisi 2-ci yerdədir. Rəqibimiz İsveç futbolçuları isə 7 xalla 3-cü yerdə qərarlaşıblar. 4 xalı olan milli komandamız isə 4-cü yerdədir. Elə dünən Gianni De Biasi milli komandamızın baş məşqçisi də bunu qeyd etdi ki, Avropa çempionatı tarixində milli komandamız hələ indiyə kimi belə nəticə göstərməmişdi. Estoniya millisi isə sondadır, bir xalı var bu komandanın. Sonda isə mən milli komandamızın start 11-liyini sizlərin diqqətinə çatdırmaq istərdim ki, qapıda Şahruddin Məhəmmədəliyev olacaq bugün. Müdafiə xətti Rail Məmmədov, Bəhlul Mustafazadə, Anton Krivatsyuk, Elvin Cəfərquliyev, yarım müdafiə Aleksey İsayev, Coşkun Diniyev, Emin Mahmudov. Hücumda isə Ramil Şeydayev, Toral Bayramov və Renat Dadaşov üçlüsünü görəcəyik. Mənim bu saata çatdıracaqlarım bu qədər. Sözü studiyaya buraxıram. Fuad,
Təşəkkür edirik sizə. Millimizə də uğurlar arzulayırıq və hörmətli tamaşaçılar son olaraq qaynar xəttimizə də diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsini zəng eləyib. Qarşılaşdığınız hadisələr, mövzular, təklif, elə iradlarınız barədə də bizə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Və bir qədər əvvəl xatırlatdığımız kimi İsrail-Həmas müharibəsi ilə bağlı Azərbaycan televiziyasının istehsalı olan Tanrının qəzası filmi bir qədər sonra dəqiq olaraq 21.15-də efirə gedəcək. İzləməyi unutmayın. Biz sizinlə sağollaşırıq. Görüşmək ümidilə və yalnız sizə xoş xəbər çatdırmaq arzusuyla. Sağ olun.